yaxşı. İstoğara təklifimizi qəbul etdiyiniz üçün təşəkkür edirik. Vaxt itirmədən suallarımıza keçid etmək istəyirəm. Birinci sualımız diaqnozun qoyulmasının hansı kriteriyaları vardır? Yəni şizofreniya xəstəliyi ilə söhbət gedir təbii ki. Yəni deməli ümumiyyətlə belə tarixi prinsipdə baxlıqla ilk dəfə belələr deyək ki, bəzi kriteriyalar müəyyənləşdirilib. Buna 4 bəredilər, yəni o tizin, ambivalentlik, affekt depozitlərində, assosiasiya depozitlərində pozulmalar. Yəni bu dörd yəki e, e, psixor, bu dörd şeydə pozulma baş verir. Amma müasir diaqnostik meyarlarda təbəti 11 işlədilir. Yəni xəstəliklər beynəfəq, beynəfəq təsnifatı 11-ci baxır. Orda bir sıra müəyyən kriteriyalar var. Əsas diyək e, ki, sayğlıma ideyalardır, rəntəfəkr yəni, pozuntularından sayğlıma ideyalar, Yəni xəstə özünü e, e, hansı-harası bir sayıqlı mə fikirlər mövcud ola bilər. Deyək ki, izləmə sayıqlamaları, deyək ki, özünü böyük və təqib sayıqlamaları, zəhərlənmə, müxtəlif mövzulu sayıqlamalar ola bilər. Ondan sonra e, bədən hissələrindən gələn müxtəlif səslər ola bilər. Ümumiyyətlə səslər, halüsinasiyalar, e, bunlar daha çox eşitmə halüsinasiyaları, görmə halüsinasiyaları olur. E, bəzilərdə taktil e, qoxu hansısa növlərdə ola bilər. Ondan sonra qeyri-adi davranışlar, deyək ki, dezorganize davranış, deyirik, düzensiz davranışlar ola bilər. Əsasən, yəni bu e, kriteriyalar var və e, bunlar hansısa bir başqa səbəblərdən olmamalıdır. Məsəl üçün, mastestfagesi olmamalıdır. Yəni dəst istifadəsi bunlara səbəb olmamalı. Yəni narkotik, masələn, psixostimulyatorlar, yəni bunlara səbəb olmamalı. Hansı bir e, yəni ki, beyindəki əcmili proseslər dərman istifadəsinin şərisində olmamalıdır. E, Əsas bu qədərdir. Çox sağ olun. Digər sualımız e, həyatda yaşanmış ağır psixoloji travma və ya bir hadisədən sonra yaranma ehtimalı varmı? Bəli, yəni hər cür bir psixoloji travmalar işlədofreniya münasibəti çıxmasına səbəb ola bilər. Deyək ki, hər heç də bütün şizofreniyalı xəstələr ilsizlik, ilsi deyil, yəni onların ailə anamnezində olmaya bilər. Yəni hətta bir travma anəsində bir neçə bir şəxsdə şizofreniya xəstəsi gözlə sıxa bilər. Bəs bir sağlam insan hansısa simptomlarla özündən şübhələnə bilərmi? Belə deyək, klorodromanın e, bəzi əlamətlər var. Deyək ki, xəstələr özünə bayaq dediyimiz kimi artistik təfəkkür. Xəstələr özünə qapanıq ola bilər. E, xəstələr deyək, şəxslər, bu şəxslərdə özünə qapanıqlıq ola bilər. Bu insanlar rəsmə münasibətdə e, bəzi çətinliklər yaşaya bilər. E, məsəl üçün bəzi qeyri-adi hərəkətləri də müşahidə olunula bilər. Yəni kənara çəkilməyiş, nə bilim, insiyettən qaçaq, bəzi qərib, ə, qəribi davranışlar müşahidə olunula bilər. Bunlara biz xəstələnməndən sonra şəxs şəx, xəstələnməndən sonra deyirik ki, bu adamda xəstəlikdən əvvəl bu cür əlamətlər var idi. Bunlar proqramın bəzi əlamətlərdir. Amma bir adam məsələn bu əlamətlər var. Biz ona deyə bilmərik ki, bu şizofreniya olacaq. Yəni belə bir şey deyə bilmərəm. Sonra bəzi əlamətlər var, deyək ki, xəstələr xəstəlikdən əvvəl fəlsəfəyə patoloji meyl edirlər. Məlumdur, yəni dilə patoloji meyl müşahidə olunur. Metafizik intoksikasiya deyirlər. Amma biz deyə bilmərik ki, bəli, bu məsəl bu adam fəlsəfəyə meyl edirsə sabaş zöfreni olacaq. Belə bir şey yoxdur. Xəstə xəstələnəndən sonra geriyə doğru, doğru baxanda deyilir ki, bu adamda belə var idi. Bəs ə, şizofren xəstəsi xəstə olduğunu qəbul edirmi və ya nə vaxtsa edə bilərmi? Ə, deməli, şizofreniyanı yəni, diaqnoz diaqnoz qoymaq üçün əsas bizdə çağılma fikirləri. Çağılma fikirlər nəyidir? Ən bir fikir var, patoloji bir fikirdir, xəstə tərəfindən təngidi münasibət bəslənilmir. Təngidi münasibətdə bə... yəni xəstə onun reallıqdan ayrılıb. Məsəl üçün adam deyir ki, Mən qatılar, mənə bilməyə zəhər çatdırırlar, məni öldürmək istəyirlər. Bu onun üçün reallıqdır. Yəni o onu beylıqdan ayrı bilmir. Yəni ona görə Yəni, gabulik, gabulik edib xəstəlik dövründə, kəskinləşmə dövründə. Və vaxtda kəskinləşmə dövründə müxtəlif halüsinasiyalar ola bilər. Yəni bu qar onun ikinci reallıqdır. E, amma, e, yəni diaqnemisya dövründə e, yəni xəstə onun xəstə olduğunu bilir, amma. Ə, yəni, sizə fənn xəstəsi eşitdiyiniz səs halüsinasiyasının istiqamətini təyin edə bilirmisiniz? bəli yəni xəstələr deyir ki, məsəl üçün sağdan gəlir, soldan gəlir. Yəni nə ilə gəlir ki, bəyətdə kimsə məni çağırır və yaxud deyir ki, məsəl üçün, divardan asılmış saatdan, saat mənimlə danışır, oradan mənə səslər gəlir. Və yaxud səs deyir ki, başımın içindən gəlir, göydən gəlir. Şizofreniya necə xromosomlarla keçir? Autosomla yox? belə bir şey sualımız yani, var. Şizofreniya bir genetik xəstəlik deyil ki, hansı xromosomla birbaşa bağlı olsun. So dejetik deyirlər ki, yəni araşdırmalar göstərir ki, bəzi xromosomların e, müəyyən nöqtələrində diaşizofreniya qarışıq daha meyllik müşahidə olunur. Yəni əgər müəyyən nöqtələrdə hər patologiya varsa, bələk, bu xəstələr daha çox şizofreniyaya meyllik müşahidə olunur olar. Yoxsa Yəni JCV-ya patosomatik hansısa bir xronosalla bağlılığı yoxdur yəni. Bəs genetik meyllik olmadan, sırp travmadan sonra yaranı bilərmi tam sağlam insanda? Bəli, psixoloji travmalar səbəb ola bilər şizofreniyə. Bəs fiziki travma var? Fiziki travma olanda daha çox şizofreniyə demirik. Başqa yəni diaqnoz qoyulur ona məsəl üçün üzvi, üzün mənşəli psixotik pozuntu deyə bilərik ki. Yani. Nədir? Porto kəsdi. Tam sağlamama mümkündürmü? Ən belə çox verilən sol. Hmm, bəli, e, belə göstərirlər, yəni statistika göstərir ki, bir 10-20% dərəcədə deyək ki, vəziyyətlə sağalır. Bunlar bəli, sağalır. Bunlarda təkrarlanan müşahidə olunur. Bir 40-60% xəstədə güclü əlamətlər vardır, amma onlar yəni dərmanla gündəlik e, fəaliyyətlərini yerinə yetirə bilirlər. Qeri qalan bir 10-20% xəstədə də onlarca bəd xassəlidir. Yəni andar e, kəskinləşə bilər, ciddi darmənlər, e, nəcədə əridik e, yaranır, yemək qabiliyyəti itir. Amma sağalma mümkündür. Bir 10-20% xəstədə sağalma müşahidə edilir. Yəni e, ilk epizoddan sonra təkrarlanma olur. Bəs şizofreniyanın hər hansısa bir qeyri-adi və ya da nadir formaları varmıdır? Belə baxanda yəni şizofreni başda hər yəni hər xəstədə bir be peyravidir. Amma belə e, nadir rast gəlinən formalarla e, məsələn halüsinasiyaların bəzi nadir formaları var. Deyək ki, taktil halüsinasiyalar çox az rast gəlinir məsələ xəstə deyə bilər ki, dərinin altında güclər gəzir, çıxıb üzə göstərə bilər, onu götürə bilər. Sonra bəzi sindromlar var. Onları şizofreniyanın daxilində e, baxırlar. Məsələn, Klerambo sindromu var. E, Məsələn, Otello sindromu var, xəq qısqanclıq səyxiləmələri ola bilər. Ondan sonra deyək ki, Potar sindromu var, xəstə özünü ölücən elə bilər, məsələn deyə bilər ki, orqanlarım yoxdur, çürüyüb ölü kimi özünü yəni nəzərdən keçirə bilər. Prégol syndrome deyilen bir sindrom var, Məsələ, orada xəstə deyir ki, ə, ətrafdakı adamlar, ə, məsələn, yaxın adamlarım əslində onlar deyil. Hansısa bir dublyor maska geyinib onları təqlid edir. Hı -hı. Yəni belə bir sıra sindromlar var, bunlar nadir e, rast gəlinir. Sonra bir də nə məsəl üçün maraqlı bir əsində şizofreniyə demirlər ona, bütün e, düzərmüş psixohos, yəni psixotik hipozuntluar e, xəstə və onun e, yanında olan adam. Deyək ki, ana ayran qız. Məsələn, ana xəstədir, həqiqətən xəstədir, psixotik hipozuntluar. Qız isə xəstə deyil, normaldır. Tam o ananın o psixotik vəziyyətini o da sanki təqrili deyir, paylaşır o. Da. Burada rəddiyət ki, onları bir-birindən ayırsaq, deyək, həqiqi xəstəni müalicəyə göndərsək, o biri xəstə olmayan adamı, deyək, sağlam birini təsdiq yerləşdirsək, ona heç bir müalicəsiz o vəziyyəti düzəldəcək bəs şizofreniya kimsə üçün xeyirli ola bilərmi məsələn hansı münasibətdə və ya da başqa bir şeydə müsbət bir cəhəti ola bilərmi yəni belə bir şey Yok, yə yə əslində şizofreniya da diaqnoz diaqnoz e, bu emosional pozuntular oldu bu yəni insanlar arası münasibətdə öz mənfi təsirini göstərir ondan sonra intellektual bəzi şizofreniya xəstələri yəni ki IQ testləsək Əl-adətin digər insanlardan daha zəifləşdirici rəhn olur. Belə elə ətrafımıza baxanda da xəstələr də görünür ki, onlar əmək qabiliyyətini itirirlər, iş qabiliyyətini itirirlər. Oxuyan adamçı təhsilini başa çatdırıb bilmir. Yəni şizofreniya əllik törədəcək normal yaşayışın mənasını olacaq bir xəstəlikdir. Hansı müalicə üsulları təşviq edilir? miəddə belə deyək. Müalicənin müxtəlif formaları var. Medikamentoz, sprey medikamentoz müalicələr, medikamentoz müalicələr, yəni dərni vasitələrindən istifadə. Hı -hı. Bunun da tarixi elə çox deyil, təxminən 70 ilə yaxındır ki, stuxilentli dərman var. Ümumiyyətlə psixiatr elə dərman müalicəsi 1952-ci ildən başlamışıq ilk dəfə e, aminazin ilk dəfə xlorpromazin ilk dəfə kəşf olundu. O vaxtdan yayib yəni, preparatlardan istifadə olunur. İndi burada müxtəlif tipik və atipik antipsixotiklər var. Yəni əsas ə, preparatlar budur. Köhnə nəsilliyəkan antipsixotiklər, yeni nəsilliyə antipsixotiklər. Bunlar müxtəlifən pozitiv simptomlara və neqativ simptomlara təsir edir. Ondan sonra bəzi digər yarımçıq preparatlar var. Yəni, işlədilə bilər. Deyək ki, depressiya bu şəkildə olarsa, antidepresantlar, bəzən anksiolitiklər, yuxu preparatları bular iş, işlədilə bilər. Bermedikamentoz müalicələr əslində medikamentoz müalicələrdən daha qeydlidir. Yəni daha öncədən işlədilir. Deyək ki, iş terapiyası, nə bilinməsi terapiyası ə, Elektrokonvulsiv terapiya, yəni elektrokonvulsiv terapiya belə bir dərman qədər effektivdir. E, burada elektrik e, impuls arqamı istifadə olunur. Bir az, yəni daha adı biraz daha ağırdı çünki sanki elektroşok terapiyası biraz yəni adı ağırdı bunun. Onda burada xəstə seçimi biraz yəni öncədən seçmək lazımdır. Bu xəstələrin müxtəlif somatik vəziyyətinə baxmaq lazımdır. Bu termal müalicə səhərə qədər effektivdir. Bir də yəni bu bir texniki bir iş olduğuna görə bunu bacaran mütəxəssis lazımdır bizə. Ondan sonra psixoloji yardım, yəni çox əhəmiyyətlidir. Burada məsələn diaqnoitiv davranış terapiyası, interpersonal terapiya, ə, xəstə ə, xəstəlik dövründə izlədara olunmalıdır, xəstəlik kəskinləşməyə ə, yəqin ki, baş verənlərdən necə izləməliyi xəstələri. Yəni bu var əhəmiyyətlidir. Bu üçüncü bölümdə necə səhifə? Səsiniz çox çalmırsa. Mən baxdım amma bir şey olmadı. Ey, ey, yox, alınmadı. Nə isə. Onda biz bəzi filmlərdən də bəzi səhnələr toplamusuq və reallığa nə dərəcədə yaxındı bu haqqında fikir bildirməyinizi istəyirik. Birinci səhnəmiz Senin yaşamana izin vermemeliydim. O gün bitirmeliydim senin işini. Önce seni, sonra kendimi. Öyle söylediler bana. Öldür onu dediler. Öldür onu, yoksa seni cehennemde yakarız dediler. Ben yani e, hastalarda. Demək ki, imperativ valsinasiyalar müşahidə olunur bəzən. Deyək ki, əmrlidici səslər eşidirlər. Xəstə onları adətən yerin yetirirlər. Deyək ki, səs onu deyə bilər ki, "Get özüncə, müxtəlif, bu gündür yerdən at və vaxtdakı yalnız dostlara masəbi, onlar səni öldürəcək." Yəni belə imperativ valsinasiyalar müşahidə olunur. de uvarı yerine getirip bilir yani. Hatta hayatı geçirirler. Yalığa yakındı o zaman. Değilirlik. İkinci sahnemiz. Pişt, pişt. Kapa çeneni. Kapa çeneni. Pişt. Gülay. Pişt. Baksana. Sana diyorum. Ben önce kediydi. Şimdi sıra sende. Gülay. Bəli, bu səhnədə də yəni xəstə ə, ətrafdakı hansı bir cisimlərdən, əşyalardan ona yönəlmiş səslər eşidə bilər mümkündür. Ola bilər bəli, mümkündür. Sonda isə xəstələrin ailələrinə nə məsləhət görərdiniz? Xəstələr niyyətdə yəni psixofreniya xəstələri deyək ki, damğalanmış bir Yəni dəçi şizofreniya kimi məfter psixiatrliyik xəstələr sanki bir damğalanmış şəxslər deyək ki, onlara stiqma deyilən ətrafdan sanki onlar ə, ikinci qrup bir insanlar kimi nəzərdən keçirilir. Ona görə də yəni xəstələrdə müxtəlif hansısa bir patologiyalar olan, şizofreniya kimi yanaşılabilən xəstəlik müşahidə olunanda onlara ciddi yanaşılmır ailəçlər tərəfindən yəni üstünə düşülməli. Məsələn, deyək ki, adamda hansı bir stomatoloji problem var, dişlərlə narahatdır. Uzun illər, yəni ona ciddi yanaşılmır. Görsən ki, adətən xəstələr yalnız diş cavınıyıb übarxan yoxdur. Üzürlüyünə xəstələrində ölüm səbəbləri arasında yəni ilk yerlərdə başqa xəstəliklərdən ölümlər də yaranır. Məsələn, bu həm ə, ə, xəstəliyin törətdiyi hormonal patologiyalar nəticəsində, həm steroidlə dilənilən dərmanlar xəstələrdə metabolik sindrom törədir. Məscəddə xəstələr deyək ki, kardioloji problemlər çox rast gəlinir, hətta deyək hormonal problemlər çox rast gəlinir. Məscəddə bu səbəblərdən Ölüm çox rast müşahidə olunur, lakin infeksiya səbəblərindən ölümlər çox müşahidə olunur. Yəni biraz e, bu şeylərə baxılsa, onlar da məsəl üçün bizim kimi insanlığın bir hissəsidir. Yəni damğalanmasa biz deyirik də xəstələri digərlərdən damğalayıb. Amma elə belə baxanda irgicə elə ailədən arxa plana keçir. Bir çox hallarda cəmiyyət içindən çıxarılmırlar, hətta gizlədilirlər evdə, deyilmə müəcəssi bəl. olmur. Bəli, yəni kəskinləşmə dövründə ilk ıı, vaxtında ustasiyərlə stasi mələyyən bir razıylıq edilsə, dərman vasitələrinin düzgün istifadəsinə nəzarət edilsə, yəni burada ailələrin böyük rolu var idi. Bura məsəl üçün şizofreniyanın gedişində ə, gedişinə təsir edən müxtəlif səbəb, ə, yəni gedişinin yaxşı və ya pisliyinə təsir edən müxtəlif faktorlar var. Ə, deyək ki, ailənin olması, xadın cinsinə məscub olmaq, işin olması, yüksək təhsilin olması bunlar məsəl üçün olanda xəstənin gedişi daha yaxşı olur. Yəni müalicə daha yaxşı təsir edir. Görürsünüz, burada ailə faktoru əhəmiyyətlidir ailə olması deyək ki, ə, xəstənin keçişi daha bel xəstə olur. Niyə elədir? Çünki ə ailə onun nəzarət edir. Dərmanın o istifadəsində nəzarət edir. Kəskinləşmə müşahidə olunacaqsa ailə öncədən hiss edir ki, bəlkə məsəl yuxu pozulur burada, hətta şübhəcilik yaranır. Vaxtında müalicə cəlb olunur burada və xəstə daha yaxşı sağala bilər, daha vaxt tez sağalır. Teşekkür ederim size. Sağ olun. Ümit ederim sizin için de maravlı oldu.